Növbədənkənar 6-cı parlament seçkilərində namizədlərlə bağlı yayılan şayiələrin miqyasının artmasına cavab olaraq, İctimai Nəzarət Koalisiyası bir video sorğu apardı. Nəzərinizə çatdırmaq istəyirik ki, bir çox dairə və məntəqələrdə, istər Yeni Azərbaycan Partiyasından, istərsə də müstəqil namizədlərin arasından şəffaf və demokratik seçki yolu ilə qələbə qazananlar az deyil. Bu qələbə isə elə-belə yox. Həmin namizədin seçildiyi dairədəki nüfuzundan, ictimai fəaliyyətindən və sırf bu səbəblərdən seçicilər tərəfindən dəstəklənməsi nəticəsində əldə olunmuşdur. Onlardan biri də 9 saylı 2-ci Binəqədi seçki dairəsindən Yeni Azərbaycan Partiyasının üzvü Kəmaləddin Qafarovdur. İstər ictimai-siyasi, istərsə də xeyriyyətçilik fəaliyyəti ilə Kəmaləddin Qafarov öz seçicilərinin etimadını, güvən və rəğbətini qazana bilmişdir. Bunları isə biz demirik. Bugün arasında sorğu apardığımız Binəqədi rayonunun əhalisi deyil. Buyurun siz də bu kadrlarla tanış olun. Kəmaləddin Qafarovu dəstəkləyirik. Doğrudan da o deputatlığa layiqli yoldaşdır. Azərbaycan tibb elminin inkişafında onun böyük əməyi olacaq. Bir deputat kimi mən onu dəstəkləyirəm. Doğrudan da deputatlığa layiqdir. Bəli, tanıyırıq. Kəmaləddin Qafarov. Seçkilərin şəffaf keçirildiyinə əminsiniz? Təbii ki, şəffaf keçirildi. Hər zaman şəffaf keçirildi. İnsanların hamısı bir yeşilliklə hamı səs verməyə can atırdılar. Hamı yəni iştirak eləməkdən həvəs çağırdılar hamı. Bəs Kəmaləddin müəllimin gələcəkdə parlamentdə Binəqədi rayonu sakinlərinin problemlərini səsləndirəcəyinə əminsiniz? Bəli, əlbəttə ki, əminik. Əminik ki, seçmişik. Yəni, o insan, Kəmaləddin müəllim ikinci dəfə deputat seçilir. Əvvəlki deputat vaxtında da həmişə problemlərimizlə maraqlanıbdır. İndi də yəqin ki, parlamentdə bizim sözümüzü deməyə deyəcəkdir yəqin ki. Salam, zəhmət olmasa özünüzü təqdim edin. İsmailova Rəyana. Rəyana xanım, yeni seçilən deputatınızı tanıyırsınız mı? Kəmaləddin Qafarov. Seçki dairənizdə şəffaflığın qorunduğunu düşünürsünüz mü? Əlbəttə. Gələcəkdə parlamentdə Binəqədi sakinlərin problemlərini səsləndirəcəyinə inanırsınız mı? Əlbəttə. İndiyə kimi nə fəaliyyətin görmüşsünüz Kəmaləddin bəyin? Çox. Misal üçün xanım? Misal üçün xəstələrimizin yanında olub, rəhmətə gedənimiz olub, orada yaxından iştirak eləyib. Belə çox şeylər var da. Dəstəkləyirsən? Əlbəttə. Əla, kəs. Buna bastım yenidə. Buna bastım yenidə. Əla. Kəmaləddin müəllimin bugünə qədər hansı fəaliyyətlərini görmüşsünüz? Kəmaləddin Heydərov, belə şey, Qafarovun baxışın, Qafarovun bəzi şeylərini da uğur həyəl şeylərini görmüşük. Məsələn, xəstə insanlara, pensiya çıxan insanlara, onlara yardım eləməyə, xəstə insanlarını bəzi yerlərə verməyə, müalicəsinə, belə yerlərə əlini uzadıb, xeyriyyəsini satdırıb. Biz artı dərəcədə razıyıq. Yeni seçilən namizədi tanıyırsınız mı? Bəli, tanıyırıq. Kəmaləddin Qafarovdur. Nə kimi fəaliyyətini görmüşsünüz? Gəlib seçilməmişdən qabaq hamıya köməklik eləyibdir. Bunları görmüşük. Zəhmət olmasa özünüzü təqdim edin. Küçənin sakini 46 min müəllimi təqaüddə olan Tapdıq Qasımov. Yeni seçilən deputatınızı tanıyırsınız? Bəli, tanıyıram. Nə kimi fəaliyyətlərini görmüşsünüz bugün? Bilirsən nə var? Seçici iki xarakterdə olur. Eləsi var, öz üçün seçilir. Eləsi var, xalq üçün seçilir. Kəmaləddin müəllim xalq üçün seçilir. Xalqın qeydinə qalır. Allah onun canını sağ eləsin. İndən belə də inanıram ki, o həmişə seçicilərlə bir yerdə olacaq və seçicilərini qəbul eləyəcəkdir. Mən buna 100% əminəm. Qasımova Telli. Yeni seçilən deputatınızı tanıyırsınız? Tanıyıram, 5 ildir tanıyıram. Çox xeyirxah, çox gözəl. Nə kimi fəaliyyətini görmüşsünüz bugünə qədər? Yardımlar eləyib cəmaata, bəli. Hamı çox razıdır, hamımız da ona səs verdik. Bəs seçkilərin şəffaf keçirildiyinə əminsiniz? Əminəm, əminəm, çox əminəm. Baxırsan, işsiz adamları işlə təmin eləyir. Nə kim nə müraciət eləsə, baxırsa onun müraciətinə belə müsbət reaksiya verir, gözəl
Tək ki, elimizdə, obamızda Kəmaləddin müəllim kimi bir nəfər yox, bir neçə yüz nəfər insanlar olsun ki, bu cəmaatın da qayğısına qaldığı kimi bütün cəmaatın qayğısına qalır. Onlar da Kəmaləddin müəllimlə nümunə götürsünlər, millətin qayğısına qalsınlar. Bəs seçki dairənizdə şəffaflığın qorunduğunu düşünürsünüzmü? Bəli. Seçki dairənizdə şəffaflığın qorunduğunu düşünürsünüzmü? Mən orada getdim, ailəmizlə birlikdə getdik, iştirak elədik. Çox gözəl, çox səliqi ilə, çox belə rahatlıqla, əmin amanlıqla gözəl seçki keçirilirdi. Bütün o nə cür deyir, partiyalardan da nümayəndələr mən hiss elədim. Qabaqçı seçkidə iştirak eləmişdim. Məsələn, o qədər orada müşahidəçilər yox idi. Nə ki, indi? İndi çox müşahidəçilər var idi. Soruşdum, dedim, bunlar bu qədər. Dedilər, bütün partiyanın nümayəndələri, partiyalardan nümayəndələrdir. Bəli, o partiya nümayəndələrinin gözün qarşısında çox gözəl, çox səliqəli, çox sərbəst seçki keçirildi. Yeni seçilən deputatınızı tanıyırsınız? Bəli, Kəmaləddin Qafarovdur. Allah onun canını sağ eləsin, yaxşı oğlandı, yaxşı adamdı. Bacıma köməkli elədi, xəstəxanada yatdı, müalicə almaq üçün. Allah saxlasın onu. Cəmaata köməkli eləyir. Salam, zəhmət olma sözünüzü təqdim edin. Mahmudova Nəcibə. Yeni seçilən deputatınızı tanıyırsınız mı? Bəli. Kəmaləddin müəllim. Seçki dairənizdə şəffaflığın qorunduğunu düşünürsünüz mü? Bəli. Gələcəkdə parlamentdə Binəqədi sakinlərinin problemlərini səsləndirəcəyinə əminsiniz? Bəli, əlbəttə ki. İndiyə qədər nə kimi fəaliyyətini görmüşsünüz? Çox köməkli eləyibdir. Məsələn? Valla, indi deyə bilmərəm, çox köməkli eləyibdir sakinlərə. Yardım eləyib, köməkli eləyib. Razıyıq. Kəmaləddin Qafarovdur. Biz özümüz ona səs verdik. O bir neçə nəfərlərə burada köməklərini elədi, yardım elədi. Söz verib ki, həmişə sizinlə bərabər olacaq. Seçki dairəsində şəffaflığın qorunduğuna əminsinizmi? Bəli, hamı özü öz razılığıyla gəldi, verdi. Heç kim demədi ki, filan kəsə ver, səsi vermə. Özləri öz razılıqlarıyla Kəmaləddin Qafarova verdilər. Bəs Kəmaləddin bəy gələcəkdə parlamentdə Binəqədi sakinlərin problemlərini səsləndirəcəkmi? Əminsinizmi buna? Bəli, o özü söz verdi ki, həmişə sizinlə olacağam. Gələcəm, mən həmişə sizin qayğınıza qalacağam. Bəli. Həkim fəaliyyətlərini görmüsünüz? Onun fəaliyyəti ikinci dəfə seçilibdir. İkinci dəfə fəaliyyətlərini çox görmüşük. Daimi bizlə qayğıda olubdur, görüşübdür. Həmişə elə bil ki, qəsəbənin 7000 seçicisi var. Onların həmişə münasibətləri olubdur. Yəni, gedib, gəlib, bütün problemlərlə üzləşibdir. Nə lazım deyilibdir. Sizin seçki dairələrində şəffaflığın qorunduğuna əminsinizmi? Bəli, bəli, əminik. Bəli. Bəs gələcəkdə parlamentdə sizin problemlərinizi Milli Məclisə səsləndirəcək? Bəli. Çünki biz ona səs vermişik, ailəliksə. Nən kimi, biz 7000-ə ailəsə olan Qudur ən çox Kəmaləddin müəllim sevirdi. Deputatınızı tanıyırsınız mı? Bəli, bəli. Qafarov Kəmaləddin əvvəlcədən dəstək eləmişik. İndi də dəstəkləyirik və 9 fevralda ona səs vermişik. Bəs Kəmaləddin müəllimin gələcəkdə parlamentdə sizin problemləri səsləndirəcəyində əminsinizmi? Yəqin ki, söz veribdir ki, nə cəmaatın işinin, nə seçicilər, nə problem olsa, onu Milli Məclisdə yəqin ki, deyəcəkdir.